Saat 23:19. Milli Elmlər Akademiyası rəsmisi açıqlayır ki, partlayışın baş verdiyi ərazidə palçıq vulkanı yoxdur. Saat 23:20-də, yəni bir dəqiqə sonra Ekologiya və Təbii Sərvətlər Nazirliyindən açıqlama gəlir. Mütəxəssislərin ilkin ehtimalına görə partlayışa səbəb vulkan püskürməsidir. Maraqlıdır. Görəsən, vulkanların yerləşdiyi əraziləri Milli Elmlər Akademiyası niyə tanımayıb? Bunu araşdırmaq bizim işimiz olmasa da, hər halda insanları məlumatlandırmaq öhdəliyimiz olduğundan bu cür qeyri-dəqiq məlumat verənləri qınamağa haqqımız olduğunu düşünürəm. Qayıdaq hadisəyə. Nəhayət məlum oldu ki, partlayan palçıq vulkanı imiş. Vulkanın püskürməsi ərazidə böyük bir torpaq sahəsinin əmələ gəlməsinə səbəb oldu. Biz də araşdırdıq. Ara sıra püskürən palçıq vulkanları nə dərəcədə təhlükəlidir və bunlar hər hansı digər təbiət hadisəsinə səbəb ola bilərmi? Növbəti sujetimizdə həm Xəzərdə baş verən hadisə, həm də palçıq vulkanlarının özəlliklərindən danışacağıq. Ötən bazar axşam saatlarında Xəzərin üstü qırmızı rəngə boyandı. Bu mənzərə paytaxt sahillərindən həyəcanla izlənildi. Bir qədər sonra sosial mediada xəbər yayıldı ki, dənizdəki neft platformalarının birində partlayış baş verib. Hadisənin nədən qaynaqlandığını öyrənməyə çalışan kütləvi informasiya vasitələri qurumların qeyri-dəqiq məlumatları qarşısında çaşbaş qalmışdı. Gah açıqlama verildi ki, partlayışın baş verdiyi ərazidə palçıq vulkanı yoxdur, gah da bəyan edildi ki, elə vulkan püskürüb. Dövlət neft şirkəti isə həmin ərazidə Sovet dövründə neft yatağının olduğunu desə də, hazırda burada hər hansı qurğunun olmadığını bildirdi. Bundan sonra məlum oldu ki, Xəzərdə həqiqətən də vulkan püskürüb. Özü də palçıq vulkanı. Daşlıadada illər sonra yenidən aktivləşən vulkanın bu qədər odlu alovlu olması hər kəsi təəccübləndirdi. Sonuncu püskürməsi 1945-ci ildə olur və bilinir ki, palçıq vulkanı nə qədər geç püskürərsə, çox güclü enerji toplanır və həmin enerjinin sonrakı təzahürü ki, yəni biz püskürmə formasında gördük. Palçıq vulkanın püskürməsi nəticəsində yer səthində yaranan alovun hündürlüyü 500-600 metrdən də çoxdur ki, bu Azərbaycan palçıq vulkanları üçün çox alov nöqtəyi nəzərindən, hündürlüyü nöqtəyi nəzərindən çox nadir hadisədir. Azərbaycanı həm də palçıq vulkanlar diyarı adlandırırlar. Ona görə ki, dünyada təqribən 1000 palçıq vulkanından 344-ü Azərbaycanda yerləşir. Xüsusilə də Abşeron yarımadasında. Statistikaya görə hər il orta hesabla Azərbaycanda 3-4 palçıq vulkanı püskürməsi baş verir. Bu hal Azərbaycan üçün xarakterikdir. Son 2 ildə azalsa da, Xəzərin Azərbaycan ait hissəsində palçıq vulkanların sayı həddindən artıq çoxdur. Bəs palçıq vulkanları nə dərəcədə təhlükəlidir? Həmin sahələrdə hər hansı bir fəaliyyət yoxdursa, həmçinin infrastruktur yoxdursa, onun bir ziyanı yoxdur. Ekoloji nöqtəyi nəzərdən yanaşsa, onu qeyd edim ki, palçıq vulkanın yer səthinə gətirdiyi materialların tərkibində çoxlu mikroelementlər, elementlər vardır ki, onların konsentrasiyaları, göstəriciləri, miqdarı anormal səviyyələrdə də olur bəzən, yəni orta fondan çox-çox yüksək olur. O nöqtəyi nəzərdən müəyyən geokimyəvi fərqli landşaft əmələ gələ bilər. O nöqtəyi nəzərdən ziyanı ola bilər. Hesab olunur ki, palçıq vulkanı aktivləşibsə, deməli ərazidə geodinamik fəallaşma nəzərə çarpır. Təkcə Bakı arxipelaqında 92 palçıq vulkanı qeydə alınıb ki, onların da bəziləri aktivdir, bəziləri sönüb. Ümumiyyətlə, palçıq vulkanlarının seismik aktivliyi artırdığı deyilir. Lakin Xəzərdə bu aralar aktivləşən təkanların püskürən vulkanla əlaqəsi yoxdur. Palçıq vulkanının püskürməsinin seismik aktivlik yarada bilməsi prosesi bu bir qədər inandırıcı deyil, amma tərsinə proses baş verə bilər ki, seismikli zəlzələ qeydə alınsın, ondan sonra palçıq vulkanı püskürsün. Palçıq vulkanlarının təhlükəli olub-olmadığını öyrəndik. Bəs insan orqanizminə xeyirli olduğu nə dərəcədə doğrudur? Palçıq vulkanları reumatizm, dəri xəstəliklərinin, eləcə də oynaq diz ağrılarının dərmanıdır. Bəlkə yoxlayaq? Qorxulu bir şey yoxdur. Pıqqıldayan palçıq vulkanı əslində sərindir. Batmaq təhlükəsi isə sıfıra bərabərdir. İstəsən belə bacarmazsan. Təzyiq imkan vermir. Elmi araşdırmalar göstərir ki, palçıq vulkanın tərkibi çox zəngindir. Bir çox minerallar, müxtəlif geokimyəvi konsentrasiyalar, elementlər, bioloji fəal və üzvü maddələr var. Bunlar da bizə kömək edir ki, bir xəstəlikdə deyil, bir neçə xəstəlikdə biz palçıq vulkanından istifadə edək.
Və həm də gözəl bir xüsusiyyəti vardır ki, sabit bir tərkibə malikdir. Məsələn, həmən çıxdığı halda istifadə etməmiz də vacib deyil. Məsələn, biz onu bir yerdən başqa yerə daşıya bilərik, saxlaya bilərik və təkrar onu biz nəmləndirdiyimiz zaman təkrar eyni tərkibi alırıq, eyni effekti alırıq. Və bütün müalicə metodlarında olduğu kimi də müalicə nəticəsində aldığımız effekt davamlı və uzun müddətli olur. İltihabı bütün xəstəliklərdə istifadə oluna bilir. Ginekoloji xəstəliklərdə çox effektli istifadə olunur. Sonra tərkibində yod olduğu üçün endokrin vəzi xəstəliklərində biz rahatçılıqla istifadə edirik. Sonra həm də torpağın dərin qatlarından çıxdığı üçün ekoloji cəhətdən də təmizdir. Və bunu tibbdə artıq bir 3 növ dərman halında istifadə edirlər. Kosmetologiya, inşaat və turizm sahəsində uğurla istifadə olunan palçıq vulkanının faydalarını saymaqla bitməz. Yaxşı olardı ki, biz də palçıq vulkanlarımızdan maksimum yararlanaq. Nəinki püskürəndən püskürənə yada salıb həyəcanlanaq. O zaman nə biz çaşbaş qalarıq, nə də qurumlar.